Neçə yaşdan sonra açıq, saçıq səhnəli filmlərə baxmaq olar? Bir yaşından sonra. Bir yaşından sonra. Hansı planetlərdə oksigen var? Hansı planetlərdə? Yəqin ki, Yupiterdə olar da. Özünüz necə Ferrarisiniz? Yox, Azərbaycan. Snoop Dogg! Əskərdən kim qaçır? Aydın. Yaxşı olan əskərdən qaçar. Olmuş əskər idi. İşq, məhəbbət yoxsa sevgi? Namuslu ailə həyatı. Sağışın yoxsa qaraşın? Gəncəm, namuslu. Sizin haqqda kitab yazsaydılar, adı necə olar? Qeyrət. Azərbaycan qeyrət doğulur. Allahu Akbar. Allahu Akbar. Allahu Akbar. Allahu Akbar. Koroğlu'nun atasının adı ne olur? Dede Korku. Koroğlu. Dede Korku. Böyle bilmedim sağlaması çömeyle de. Ne olur ki insan için sevdan çıkan. Koroğlu'nun atasının adı? Yok bilmedim. Alık. Alık kişi. Newtonun başına alma düşəndə o nəyi kəşf etmişdi? Almanı. Mən birinci baxardım da, tanımaq lazımdır. Dostlarına birinci baxardım. Sayaz olmalıdır. Oğlum olmamalıdır. Birinci mən olmalıyam. Ancaq qız olmalıdır. Ancaq mənə danışmalıdır. Şəkli olmamalıdır. Şəkli olmamalıdır, düzdür. Şəkli? Ha, yəni fotosu olmalıdır. Fotosu olmamalıdır da, yəni. Ve bildiyim deyirsən şəkli olmalıdır. Yox. Fotosu olmamalıdır. Sonra başqa nə deyimsən? Bəs nəyə olmalıdır? Nəyə olmalıdır? Adı olsa olar, oxuduğu yer olsa olar. Münasibətdə məndən olmalıdır Facebookda. Karabas, barabas, mən hələ Karabas, məni bas. Karabas. Kara məni basınca, mən baranı basım. Bələ mən də hələ.